Salamlayıram sizi, əziz bacılarım, əziz qardaşlarım. Hər birinizi xoş gördük, hər biriniz Allahın sözün dinləməyə, eşitməyə xoş gəlmisiniz. Gəlin, Allahın sözünü eşidəndə diqqətli olaq. Allahın sözünə diqqətlə qulaq asaq ki, heç bir şey bizim fikrimizi Allahın sözündən yayındırmasın. Amin. Bir dəfə iman etmək istəyən bir insan mənə zəng vurdu və dedi ki, mənim bir problemim var, istəyirəm sizinlə danışam da və sizin yanınıza gəlmək istəyirəm. Dedim, gəlin mənim evimə. Və o gəldi mənim evimə və öz problemini danışdı. Sonra dedi ki, mənim problemim olan insan var, bəs o da gəlib çöldə gözləyir, olar o da gəlsin sizin evə. Mən də dedim, gəlsin. Gəldi. Çox qorxulu bir insan, təhlükəli bir insan və o da yanında bir başqa bir insanı gətirib. Və mən də məcbur oldum, dəvət eləmişəm evə. Oturmuşuq, danışırıq. Ürəyimdə dua eləyirəm ki, bu insanlar nə iman etmək istəyirlər, nə dinləmək istəyirlər. Tamamilə başqa problemləri var özlərinə məxsus. Yəni, heç imanla bağlı məsələ deyil də. Çox peşman oldum, çox narahat oldum. Ailəm var, uşaqlarım var, hətta dostlarımız da bizdə idi. Ürəyimdə dua eləyirəm ki, ay Allah, bu söhbətimiz qutarsın, bunlar çıxsınlar, getsinlər. Və əziz bacılarım, qardaşlarım, o insanları mən evimə buraxmışdım. Mən dəvət etmişdim. Və mən dəvət etməsəydim, o insanlar mənim evimə gələ bilməzdilər, düzdürmü? Və elə olubmu ki, heç həyatınızda kimsə evə dəvət eləmişsiniz və sonra başlamışsınız narahat olmağa. Onun danışığına, onun özünü aparmağına və yaxud da kimsə valideynin, oğlun, qızın, bacı, qardaş kimsə evə gətirib və sən o insana görə narahat olmusan ki, bir dənə bu insan bizim evdən getsəydi. Çünki o insanı biz dəvət etmişik evə. Biz etməsəydik, o insan bizim evə girə bilməzdi. Təbii ki, bəli, mən o oğrudan, quldurdan məcbur girənləri nəzərdə tutmuram. Dəvətlə gələnləri nəzərdə tuturam. Və demək, heç kim zorla girmir bizim evimizə və girə də bilməz. Və biz kimi dəvət edirik, kimə izin veririksə, o da bizim evimizə gəlir. Yadımdadır, bir dəfə bir qohumum gəlib bizə, oturub. İndi mən istəyirəm bundan ruhani söhbət eləyək, maraqlı söhbət eləyək. Bu ancaq öz həyatından danışır. Filan kəsi belə bağladım, filan kəsi belə cəzalandırdım, filan yerdə filan söhbəti belə həll elədik, filan davaya belə hazırlaşırıq. Ancaq bu insanın sözü, söhbəti, mənfi şeylər, pis düşüncələr. Və ürəyimdə deyirdim ki, bir dənə bu getsəydi və söhbətimiz də alınmır bununla, ünsiyyətimiz də alınmır. Və bəli, bu insanı da evimə mən buraxmışdım. Və demək, belə bir nəticəyə gəlirik ki, əziz bacılarım, qardaşlarım, biz evimizə kimi buraxsaq, o da gəlib bizim evimizdə oturacaq, qalacaq, yeməyimizi yeyəcək, ya evimizi pis günə qoyacaq, ya da bizi pis günə qoyacaq. Və buraxmasaq, gəlməyəcək, etməyəcək. Və mənim bugünkü vəzim də məhz bu haqdadır ki, müqəddəs kəlamdan Efeslilər 4-cü fəsil 27-ci ayədəndir vəzim və istəyirəm bu yerləri sizinlə bölüşüm. Əziz bacılarım, qardaşlarım, fikir verin, bu ayədə Allahın sözü bizə nə deyir? Qısa bir ayədir. İblisə yer verməyin. Yəni, iblisi evinə buraxma. Ev bizim qəlbimizdir, ürəyimizdir, həyatımızdır. Yəni, evində, ürəyində, həyatında iblisə yer verməyin. Ona izin vermə gəlsin sənin evinə girsin. Ona izin vermə gəlsin sənin həyatına girsin. Ona izin vermə gəlsin sənin ürəyinə girsin. Süleyman Məsəlləri 4-cü fəsil 23-cü ayədə çox gözəl bir ayə deyir Süleyman bizlərə. Deyir, hər şeydən əvvəl, hər şeydən, malından, mülkündən, evindən, yaxınından, hər şeydən əvvəl öz ürəyini qoru. Çünki həyat çeşməsi, həyat qaynağı, həyat bulağı odur. Ürəyini qoru. Nədən? İblisdən, murdarlıqdan, iyrənclikdən, iblisin pis, iyrənc düşüncələrindən ürəyini qoru. Biz necə ki evimizi qoruyuruq, biz necə ki hər adama demirik, gəl mənim evimə.
Deyirik biz hər yoldan keçənə, hər tanımadığımızı evimizə dəvət edirik. Lap belə hər tanıdığımızı evimizə aparırıq. Xeyr, aparmırıq. O ev bizim özəl yerimizdir. Ev bizə məxsus olan yerdir. Hər adamı biz o evə aparmırıq və eləcə də hər şeyi ürəyimizə də buraxmayaq. Və eləcə də bizim daxili evimiz ürəyimizdir. Öz evimizi qoruduğumuz kimi, əziz bacılarım, qardaşlarım, gəlin ürəyimizi də qoruyaq ki, iblis ora daxil ola bilməsin. Niyə deyir yer verməyin? Niyə Allahın sözü burada deyir ki, iblisə yer verməyin? Bilirsiniz niyə? Çünki o gəlib sənə istəmədiyin şeyləri elətdirəcək. İstəmədiyin şeyləri eşitdirəcək. İstəmədiyin şeyləri sənə yaşatdıracaq. Halbuki onu sən eşitmək istəmirsən. Halbuki sən onu demək istəmirsən. Halbuki sən onu eləmək istəmirsən. Amma iblisə yer versən və o sənin həyatıva gəlib, sənin istəmədiyin hərəkətləri sənə elətdirəcək. Səni utandıracaq, sənə əzab verəcək. Bilirsiniz, Həvari Pavel Romalılar 7-ci fəsil 19-cu ayədə bilirsiniz nə deyir? Deyir, istədiyim yaxşı şeyi etmirəm, amma istəmədiyim pis şeyi edirəm. Nə yazıq insana. Fikir verin, Pavel belə bunu yaşayıb. Çünki iblis, əziz bacılarım, qardaşlarım, həmişə aktivdir. O istəyir ki, bizim rahatlığımızı, bizim sevincimizi, bizim sülhümüzü pozsun, davranışımızı, həyat tərzimizi, münasibətimizi dağıtsın, pis günə qoysun. Bilirsiniz, müqəddəs kitabda buna bənzər bir neçə hadisələr var və bunlardan biri də Qabillə Habil, yəni Adəmin övladları. Bilirsiniz, Allah Qabilə müqəddəs kəlamda görün, əziz bacılarım, qardaşlarım, istəyirəm diqqətli olaq. Görün Allah Qabilə nə deyir və necə Qabilə müraciət eləyir. Yaradılış 4-cü fəsil 7-ci ayədə. Deyir, Qabil günah qapının ağzında durub. Günah qapının ağzında durub. Onun meyli sənədir. Ancaq sən ona üstün gəlməlisən. Bilirsiniz, günah qapının ağzında durub nə deməkdir? Yəni, bu qapının ağzında durub günah. Xeyr, sənin ürəyinin qapısının ağzında durub. Allah Qabilə deyir, günah sənin ürəyinin düz qapısının ağzında dayanıb və sənin ürəyinə girmək istəyir. Bu iblisdir. Və onun istəyi sənsən, Qabil. Onun meyli sənədir. O səni məhv eləmək istəyir. O səni qatil eləmək istəyir. O səni zinakar eləmək istəyir. O səni yalancı eləmək istəyir. O səni paxıl eləmək istəyir. Qəzəbli eləmək istəyir. Tək qoymaq istəyir o səni. Amma sən ona üstün gəlməlisən. Qabil dinlədi. Xeyr. Qabil Allahın sözünü dinləmədi. Bilirsiniz, bugün bir çoxlar da Allahın sözünü dinləmir. Bugün bir çoxlar da Allahın sözünü qulaq ardına vurur. Deyir, mənə heç nə olmayacaq. Bildiyim kimi yaşayacağam. Bildiyim kimi həyatımı davam eləyəcəm. Mənə heç nə olmayacaq. Qabil də dinləmədi. Və bilirsiniz nəticəsi nə oldu? Qabil öz qardaşını öldürdü və yer üzünə ilk dəfə olaraq insan qanı töküldü. Qabil Habili öldürdü. Çünki artıq ürəyində iblisə yer vermişdi. Və artıq Qabil istəmədiyi bir hərəkət etdi. Və bunu biz onun sonraki həyat tərzindən də dediyi sözlərdən görürük ki, o istəmirdi onu etsin, amma etdi. Çünki iblisin bu xüsusiyyətidir. Gəlib sənin həyatında istəmədiyini sənə etdirəcək. Bilirsiniz, Həvva Allahın sözünü dinləmədi. İblisə yer verdi. Bilirsiniz, nəticəsi nə oldu? Həm həyat yoldaşı Adəm ruhən öldü. Allah üçün öldü. Fiziki olaraq yaşadı. Allah üçün öldü. Həm də Həvva özü ruhən Allah üçün öldü. Və hər ikisi cəza aldılar Allahdan. Adəm əziyyətlə pul qazanmaq, alın təri ilə çörək qazanmaq, qadın isə, Həvva isə əziyyətlə, ağrı ilə övlad dünyaya gətirib və ərinə tabi olmaq. Bu cəzanı onlar aldılar. Və bilirsiniz, əziz bacılarım, qardaşlarım, müqəddəs kitabda həmişə məni bir sual maraqlandırırdı. Yahuda, İsa Məsihin şagirdi olan Yahuda, İsa Məsihi niyə satdı?
Niyə satdın İsa Məsihi? Sən ki onun möcüzələrini görmüşdün. Sən ki onun yaxşılığını görmüşdün. Sən ki onu yaxından tanıyırdın. Sən ki onun yanındaydın. Niyə satdın? Bilirsiniz, müqəddəs kitabda biz həmişə eşitmişik, həmişə oxumuşuq, həmişə bilirik ki, pula görə satdı. 30 gümüşə, çünki o pula həris idi, çünki o pulu çox sevirdi, çünki o pulu daha çox istəyirdi ki, onun pulu olsun. Amma mən sizə deyirəm ki, xeyr. Bilirsiniz niyə? Çünki pul Yahudanın özündə idi. Nə vaxt istədi oğurlayırdı. Nə vaxt istədi ona lazım olanı götürürdü. O nəyə görə əlavə pula görə o addımı atsın və gəlirin qarşısını alsın. Pul yenə davamlı olaraq gələrdi. Və ikincisi, Yahuda gedib baş kahinlərə deyəndə ki, onu satsam mənə nə verərsiniz? Baş kahinlər dedilər ki, 30 gümüş pul verərik. Və Yahuda orada demədi, 50 verin, 60 verin, 100 verin. Mən o boyda iş görürəm. Bazarlıq etmədi. Bilirsiniz, mən ticarətçi olmuşam. Mən həmişə çalışmışam ki, ucuz alım, baha satım. Ucuz alım, baha satım. Həmişə alanda da çalışmışam endirim qiymətini, satanda çalışmışam baha satım. Çünki ticarətçinin bu qazancı bununladır. Amma fikir verin, burada Yahuda ticarət etmir. Burada ona pul maraqlı deyildi. 30 gümüş deyən kimi dedi olsun. Mən onu ələ verəcəm. Bilirsiniz niyə? Əziz bacılarım, qardaşlarım. Luka müjdəsi 22-ci fəsil 3-cü ayədə görün nə yazılıb. Deyir ki, o zaman şeytan 12 şagirddən biri olan İskaryot adlanan Yahudanın ürəyinə girdi. Yahuda ürəyində şeytana izin verdi və iblis onun ürəyinə girən kimi Yahuda istəmədiyi bir hərəkət etdi. O İsa Məsihi satdı 30 gümüşə. Sonra ona pul lazım deyildi, gətirdi pul atdı, dedi bunu mən istəmirəm. Mən səhv eləmişəm. Amma artıq gec idi. Çünki iblis ona istəmədiyi bir hərəkəti etdirtmişdi. Və nəticəsi nə oldu? Yahuda özünü asdı, öldürdü. Və iblis səni məcbur edir. Onun istədiyini etməyə. Fikir verin. Biz iblisi ürəyimizə buraxanda, iblis bizi məcbur edəcək ki, onun istədiyini edək. Və onun istədiyini edəndən sonra səni peşman edəcək ki, sən nə etdin? Heç sənə yaraşır bu söz. Heç sənə yaraşır bu hərəkət. Yahuda ayıb olsun, İsa Məsihi satdın sən. 30 gümüşün yox idi sənin. Vicdan əzabı çəkmirsən və onu peşman etməyə başladı. Bilirsiniz niyə? Onu məhv etsin. Eyni şey bugün edir. İstəmədiyin bir şey edəndən sonra sənə artıq peşmançılıq göndərir ki, sən nə etdin və bununla da səni məhv etsin. Və sonra fikir verin, həm istəmədiyi şeyi Yahudiyə etdirdi, həm onu peşman etdirdi və sonra onu məcbur etdi ki, tez ol, etdiyin bu işə görə ged özünü öldür. Və Yahuda da getdi özünü öldürdü. Əziz bacılarım, qardaşlarım, kəlamda özünə qəsd haqqında heç bir şey yazılmayıb. Bir yer var. Bir yer var ki, Həvari Pavel zindanda olanda zəlzələ olur və zindanın sahibi, zindanban elə düşünür ki, bütün dustaqlar, qapılar açılıb, elə düşünür ki, bütün dustaqlar qaçıb, özünü öldürmək istəyəndə Pavel deyir, dayan, özünə yamanlıq etmə. Və biz buradan bilirik ki, insanın özünə qəsd etməsi, özünə etdiyi ən böyük pislikdir, ən böyük yamanlıqdır və bunu sənə etdirmək istəyən iblisdir. Ona görə bir mənalı olaraq mən deyirəm ki, İnsanın özünə qəsd etməsi bu iblisdəndir. Bu Allahdan deyil. Əgər belə bir fikrin varsa, əgər belə bir addım atmaq istəyirsənsə, dayan. İblis bununla səni məhv etmək istəyir. Və düşünürsən ki, nə edim? Axı, mən nə edim? Başqa yolum yoxdur. Var çıxış yolu. Sadəcə iblis sənin o anda gözünü kör edir ki, çıxış yolu görməyəsən və özünü məhv edəsən. Və ona görə bu fikir də iblisdəndir. Bu fikri özünüzdən, beyninizdən, həyatınızdan uzaqlaşdırın. Bilirsiniz, mən biraz tarixi araşdırdım. Bir çox tarixdə insanlar olublar ki, onlar öz niyyətlərinə, istəklərinə çatmaq üçün öz ruhlarını iblisə belə satıblar. Və bugün də var o insanlar. Görün, insanlar hansı yola əl atırlar?
Bilirsiniz, bu insanlar iblislə bir müqavilə, bir kontrakt imzalayırlar ki, mənim istədiyimi mənə et, mən öz həyatımı sənə verirəm. İblisin də istədiyi budur. Robert Johnson adında bir şəxs olub, bu insan blues musiqisinin ən böyük əfsanələrindən biridir. Blues emosional və kədərli mahnılar janrıdır və çox məşhur insan olub bu. Deyir, əfsanəyə görə o gənc yaşlarında gitara çalmağı çox istəyirmiş, lakin bacarmırmış. Bir gecə Mississippi ştatındakı bir yol ayrıcında şeytanla görüşür və gitara ifaçısı olmaq qarşılığında ruhunu ona satır. Və o insan ən məşhur öz dövrünün gitaristi olur, 1800-cü ildə yaşayıb. Və çox güclü də gitara çalıbdı. Amma qarşılığında nə etdi? O öz ruhunu iblisə satdı. Sonra Niccolo Paganini 19-cu əsrin ən dahi skripka ifaçısı olub. İtalyan bəstəkarı və musiqiçisi olub. Onun barmaqlarının sürəti və ifa tərzi o qədər qeyri-adi idi ki, insanlar onun bir insan deyil, şeytanın köməkçisi olduğuna inanırdılar. Hətta kilsə o öləndən sonra onun cənazəsini imanlılar qəbirstanlığında onların müqəddəs saydığı torpaqda bastırmağa icazə vermədilər. Sonra Johann Georgi Faust orta əsrlərdə yaşamış bu Alman alimi və cadugəri Qərb ədəbiyyatının əsas mövzularından birinə çevrilib. Mefistofel adlı şeytanla müqavilə bağlayaraq sonsuz bilik əldə etməsi ilə tanınır. Hamı o insanı çox bilikli, bacarıqlı və ağıllı biri kimi tanıyırdı və Qərb ədəbiyyatının əsas mövzularından biri idi. Amma nə ilə? Həyatını iblisə verməklə. Sonra Giuseppe Tartini, İtalyan bəstəkarı, Şeytanın Trili adlı məşhur əsərini yuxuda şeytanın ona ifa etdiyini iddia edirdi. O yuxusunda şeytanın onun üçün bir sanata çaldığını və oyananda bunun nota köçürüldüyünü söyləmişdi. Fikir verin, bu insanların atdığı addımlar, bu insanların etdiyi işlər onların həyatında çox ağır nəticələndi. Baxmayaraq ki, məşhur oldular. Baxmayaraq ki, çox bacarıqlı qabiliyyətlər oldular. Amma onların çoxsunun faciəvi sonluğu olub. İblisin məqsədi budur. Sənin istədiyini sənə versin və verdiyi şeylə səni məhv eləsin. Ona görə əziz bacılarım, qardaşlarım, Allahın sözü bizi xəbərdar eləyir. İblisə heç zaman, heç vaxt ürəyində, həyatında yer vermə. Bizim müqəddəs kitabda bir hadisə var. Hananiya Şapira. Ər-arvad olublar bunlar. Və bunlar bir torpağı satırlar. Gəlirlər, verirlər həvarilərə ki, biz öz torpağımızın pulunu imanlıların hamısı gətirir, biz də istəyirik gətirək verək. Və görün orada nə baş verir. Peter ona dedi, həvarilərin işləri 5-ci fəsil 3-cü ayədə. Deyib, Peter ona dedi, Hananiya, niyə ürəyinə şeytanı buraxıb müqəddəs ruha yalan söyləyərək torpağın pulunun bir hissəsini özünə götürdün? Niyə? Bu torpaq satılmamışdan əvvəl sənin deyildimi? Sən onu satandan sonra da pul sənin ixtiyarında deyildimi? Bu nə niyyətdir ürəyində tutmusan? Sən insanlara deyil, Allaha mı yalan satırsan? Niyə deyir iblisi ürəyinə buraxdın ki, sənə bunu elətdirsin ki, sən yalan danışasan ki, torpağı 5 manata yox, 3 manata satmışam. Torpaq da sənin idi, pul da sənin idi. Niyə? Bayaq bacım məzmununda dedi, Davud deyir, mən yalana nifrət edirəm, iyrənirəm yalanla. Amma iblisi ürəyinə buraxanda yalan danışırsan. Və sonra sənə deyəndə sən yalan danışdın, ayıb olsun. Özün özünə deyirsən, doğrudan mən neçə ildir imanlıyam. Mən bu nə hərəkət, mən niyə orada yalan danışdım? Mən niyə orada qəzəbləndim? Mən niyə orada paxıllıq etdim? Mən niyə orada bu sözü işlətdim? Niyə? Çünki iblisə yol veririk ona görə. Və bilirsiniz, müqəddəs kitabda başqa bir hadisə də var. Rəbb İsrail xalqını Misirdən çıxardanda Musa vasitəsilə onlara əmr verir. Deyir ki, Musa xalqa deyir ki, heç vaxtı xalqı saymayın.
Heç vaxt xalqı siyahıya almayın. Qoy Allahın xalqı törəsin, çoxalsın, daha da bol olsun. Amma bir gün 1 Samuel 21-ci fəsil 1-ci ayədə bir ayə var. Bir gün şeytan İsraillilərə qarşı qalxdı və Davudu İsrailliləri siyahıya almağa təhrik etdi. Məcbur etdi. Zorladı belə deyək. Fikir verin, Davud Allahın ürəyincə olan bir övlad, İsrailin padşahı, Allahın peyğəmbəri, yaxşı bir insanı iblis nə etdi? Məcbur etdi. Niyə? Çünki Davud nə etmişdi? İblisi ürəyinə buraxmışdı. Və iblisi ürəyinə buraxandan sonra artıq iblis Davudun istəmədiyi və qanunu icazə vermədiyi bir işi etməyi Davuda məcbur elədi ki, xalqı saymalısan. Hətta Davudun yanındakı o əyyanları, ordu başçıları dedilər ki, bu axı düzgün deyil, bu günahdır. Qoy Allahın xalqı daha çox olsun. Və Kəlam deyir ki, Davudun sözü onlara üstün gəldi və onlar başladılar xalqı saymağa, siyahıya almağa. Və nəticə bilirsiniz nə oldu? İsrail xalqında 3 gün vəba oldu, 70 min insan həlak oldu. Bu iblisin bu istəyinə görə. Bax, nəticə belə olur, əziz bacılarım, qardaşlarım. Nəticə çox ağır olur. İblisi ürəyimizə, həyatımıza buraxanda elə bir hərəkət eləyirik ki, elə bir iş görürük ki, elə bir söz danışırıq ki, illərlə bu bizim həyatımızdan silinmir, unudulmur. Davudun bu hərəkəti müqəddəs kitaba yazıldı. Hananiya, Şapira və yaxud da o insanların hamısı tarixə yazılır. Gəlin özümüzü qoruyaq ki, iblis bizim həyatımıza girib istəmədiyimiz elə bir işi görməsin ki, ömrü boyu o bizə xatırlansın. Ömrü boyu desinlər ki, sən 20 il bundan qabaq filan bir sözü demişsən, yadında. Deyəcək, bəli, yadımızda. Filan bir hərəkət eləmişsən, imanlı olaraq yadında. Bəli, deyəcəklər bunu insanlar. Ona görə gəlin ürəyimizi, qəlbimizi, həyatımızı qoruyaq, əziz bacılarım, qardaşlarım. Çox iyrənc bir varlıqdır iblis. Allah bizi təmizləyir, dəyişdirir. Allah bizi hörmətli, etibarlı, inamlı eləyir. Amma iblis bizi hörmətdən salır, inamımızı qırır, etibardan salır. Ailəmizi, düşüncəmizi, hisslərimizi, istəklərimizi darmadağın eləyir. Və sonda da bizi məhv eləyir. Bilirsiniz, İsa Məsih iblis haqqında nə deyir? İncil kitabında. Yahya müjdəsi 8-ci fəsil 44-cü ayədə görün İsa Məsih iblis haqqında nə deyir? Gəlin oxuyaq. Deyir o, yəni iblis başlanğıcdan insan qatili idi. İblis həmişə insan qatili olur. İblisin bir məqsədi var, səni öldürsün. Məni öldürsün, bizi öldürsün, hamını öldürsün, məhv eləsin. Çünki o, İsa Məsihdir, insan qatilidir. Və həqiqətə sadiq qalmadı. Çünki onda həqiqət yoxdur. Yalan söyləyəndə öz xasiyyətinə görə söyləyir. Çünki yalancıdır və yalanın atasıdır. Çox dəhşət. Fikir verin. Danışdığım nümunələrin nəticələri nə idi? Danışdığım insanlar, məsəl çəkdiyim insanların etdiyi əməllərin nəticələri nə idi? Ölüm, rüsvayçılıq, əzab, dəhşət. Ona görə, əzizlərim, Allahın sözü ona görə bizə deyilir ki, biz diqqətli olaq. Və Yaqub 4-cü fəsil 7-ci ayədə deyilir ki, Allaha tabe olun. İblisə isə qarşı durun və o sizdən qaçacaq. Allaha tabe olsaq, iblisə qarşı dursaq, o bizə yaxınlaşa bilməyəcək. O bizim ürəyimizə girə bilməyəcək. Sən belə oturub deyə bilməzsən. Mən heç vaxt iblisi ürəyimə buraxmayacam. Heç o elə gəlib girər sənin ürəyə və həyat heç sənin xəbərində olmaz. Əgər Allaha tabe deyilsənsə, əgər Allahın övladı deyilsənsə, əgər Allaha sadiq deyilsənsə, əgər Allahla yaşamırıqsa və Allahla yaşamırıqsa, iblisə qarşı da dura bilməyəcəyik. Allahla yaşayırıqsa, iblisin gəlişini görüb, hiss eləyib, dərk edib ona qarşı duracağıq Allahın verdiyi güclə və o zaman o bizdən qaçacaq.
Və ona görə əgər bu gücü özündə tapmırsansa, həmişə iblisə məğlub olursansa, həmişə o sənə istəmədiyin şeyləri elətdirirsə, başda Allaha tabe olmağa, başda Allaha ibadət etməyə, başda Allaha xidmət etməyə. Rəbb sənə o gücü qüvvəti verəcək ki, iblisə qarşı durasan. Həvarilərin İşləri 10-cu fəsil 38-ci ayədə yazılıb ki, Allah nazarətli İsanı müqəddəs ruhla və qüdrətlə məhs etdi. İsa xeyirxahlıq edərək hər yanı gəzib, iblisin təzyiqinə məruz qalanların hamısını sağaltdı. Çünki Allah ona yar idi. Amin. Bəli, İsa Məsih o dövrdə iblisin təzyiqinə məruz qalanların hamısını sağaldırdı. Bugün də o edir. Bugün sən onun təzyiqinə məruz qalmısansa, bugün o səni nəsə etməyə məcbur edirsə, bugün o sənin həyatını pis günə qoyursa, İsa Məsih var. O sənə, mənə, o bizə kömək etməyə qadirdir, əziz bacılarım, qardaşlarım. İsa Məsihin məqsədi də elə buydu. İsa Məsihin yer üzünə gəlişinin niyyəti də elə buydu. Çoxlar deyirlər ki, İsa Məsih yeni bir din gətirib, İsa Məsih yeni bir kitab gətirib, İsa Məsih yeni möcüzələr gətirib. Xeyr, İsa Məsihin məqsədi bu deyildi. İsa Məsihin məqsədi səni, məni, bizi iblisin əsarətindən qurtarmaq idi və bunu da etdi. İblis nəinki İsa Məsihin özündən, hətta onun adından belə qorxur. Əziz bacılarım, qardaşlarım. Ona görə bir çox imanlılar biz istifadə edəndə bu söz istifadə edirik. İsa Məsihin ismi ilə sənə qadağan edirəm şeytan, rədd ol buradan. Və biz imanlılar həmişə bu söz istifadə edirik. Bəli, bu söz güclü sözdür. Bu sözdə güclü olan İsa Məsihin adıdır. Ona görə İsa Məsih səni xilas etməyə qadirdir. Yetər ki, ona iman et. Yetər ki, ürəyini ver ona. Yetər ki, İsa Məsihi xilaskarın kimi, günahlarının qurbanı kimi, Allahın oğlu kimi qəbul et ki, o səni iblisin əsarətindən qurtarsın. O səni xilas eləsin. O sənin həyatını dəyişsin. O sənə güc versin ki, iblisə qarşı dura biləsən və iblis səndən qorxsun. Və unutma əziz bacım, qardaşım, səni iblisin əlindən, bizi iblisin əlindən xilas etməyə qadir olan yeganə şəxs İsa Məsihdir. Onu qəbul et və onunla həyatını yaşamağa davam et. Amin. Qoy bu işdə Rəbb hər birinizə bol xeyir dua versin. Amin.